Axstafada sahibsiz itlər kənd sakinlərinə hücum edib. Nəticədə qırılı kənd sakinləri Elnur Yusifov və Həsən Hüseynov kənddəki sahibsiz itin hücumuna məruz qalıb. Dörd ayaqlı Elnurun hər iki qollarını və qarın nahiyəsini, Həsən isə ayağına ağır yaralayıb. Hər iki nəfər müxtəlif bədən xəsarətləri ilə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onlara ilkin yardım göstərilib və quduzluq əleyhinə vaksinlər vurulub. Orada zörək tapdı oğlan, qırılı kənd sakini. Saat 12 birə işləmiş idi, bir də mazdan gəldi ki, belə-belə, qonşunu it parçalayıb. Qonşunun önündə həm də qohumum, yaxın qohumumdur. Mən də maşını sürdüm, gəldim, əlimdən gələn yardımları elədim. İt də ki, həqiqətən çoxdur, doğrudan da çoxdur. 7-8 dənə, gündüzlər qəbristanlıqda, gecələr qəbristanlıqda, qadınlar, uşaqlar yaxın gedə bilmirlər, qəbristanlar yaxın gedə bilmirlər. Xahiş edirəm, aidiyyatlı orqanlarda bunun haqqında bir tədbir görsünlər. Eyni vaxtda, eyni iki dənə cavan olan, bax, gördüyünüz bu günə sağlıqdır. Ərəbov Elmira Cəbrail qızı, növbətçi həkim. Axstafa Mərkəzi Rayon Xəstəxanasında 29-cu tarixdə 2 nəfər xəstə daxil olmuşdu it işləmə diaqnozu ilə. Sahibsiz itlər tərəfindən dişlənmişdi bunlar. Xəstələrə ilkin yaralar təmizlənmişdi, ilkin yardım göstərilmişdi, sarığa qoyulmuşdu. Antirabik vaksin vurulmuşdu. Növbəti antirabik vaksin vurulması üçün məsuliyyətlər görülmüşdü, vaxt təyin olunmuşdu. Ümumi vəziyyət xəstələrin yaxşıdır, evə buraxılmışdı xəstələr. Yəni, itlərin xəsarət etdiyi əllər nahiyyəsindən çox xəsarət edir? Birinin yuxarı ətrafların hər iki ətrafında it dişləməsi, dərin yaralar var idi, didilmiş yaralar idi, yaralar təmizləndi. Sarığı qoyuldu.